Birbaşa ilə sualı ünvanlayıq. Fransa Xarici İşlər Nazirinin bu açıqlaması nəyə hesablanıb? Valeri Pekres'in qanunsuz səfərini şərh etmişik. Düşünürəm ki, bununla bağlı kifayət qədər geniş müzakirələr də olub. Amma Fransa Xarici İşlər Nazirliyi tərəfindən gələn bu açıqlama ağılları həqiqi şəkildə qarışdırır. Təbii ki, əsas məqam ondan ibarət ki, ATƏT-in Minsk Qrup Həmsədirliyində təmsil olunan belə bir dövlətin məhz atdığı addımlar heç də Azərbaycan və Ermənistan arasında olan sülhü bərqərar etmək kimi qiymətləndirilə bilməz. Çox təəssüf doğuran məsələlər var ki, siz də qeyd etdiyiniz kimi, dekabr ayının 15-də 2021-ci ildə Fransa prezidentini Macronun öz təşəbbüsü ilə cənab İlham Əliyevlə görüş keçirməsi və Azərbaycan-Ermənistan münasibətləri, eyni zamanda Azərbaycan-Fransa münasibətlərinin normallaşması istiqamətində özünün cəhd elədiyi, atdığı addımlara tam bir zid məsələdir. Burada eyni zamanda Paşinyan hakimiyyətinin də bir satqın siyasət yürütməsini qeyd etmək lazımdır. Çünki nəyin bahasına olur olsun Valeri Pekresin məhz erməni lobbisinin səsini qazanması üçün qeyri-qanuni olaraq Azərbaycan ərazisinə gəlməsi. Digər məsələ də ondan ibarətdir ki, məhz Azərbaycan Xarici İşlər Nazirliyinin sözçüsü Leyla xanımın verdiyi, Abdullayevanın verdiyi bəyanat da çox mühüm əhəmiyyət kəsb edir. Yəni ki, bir Xarici İşlər Naziri olaraq Fransada eyni zamanda dövlətçilik ənənəsinə malik olan bir dövlətin Xarici İşlər Nazirinin belə bəyanatı, eyni zamanda Respublikaçılar Partiyasının nümayəndəsi olan Erik Sivotti'nin belə çıxışları, hansı ki orada Valeri Pekres təmsil olunur. Bunların hamısı bir mənalı şəkildə Azərbaycana olan münasibətdir. Yəni bu, heç bir dövlət və dövlətçiliyə sökənməyən bir münasibətdir. Buna görə də Fransa, digər dövlətlər də bilməlidir ki, Azərbaycanın konstitusiyasına uyğun olaraq hər hansı bir imtiyazından, eyni zamanda onun hansı təbəqəyə məxsus olmasından asılı olmayaraq Azərbaycanın konstitusiyası var və bu əraziyə gələn hər bir şəxs Azərbaycanla bunu razılaşdırmalıdır və təbii ki, bunlar əgər icazəsiz gəlsə, mütləq şəkildə onlar qara siyahıya daxil olan şəxslərə çevriləcəkdir. Buna görə də çox bir daha qeyd edirəm ki, bu təəssüf doğuran məsələdir ki, Fransa yenə də ənənəvi olaraq 44 günlü müharibədə necə problemlər yaşayırdısa, yaşadırdısa, indi də həmin addımları atmaqda davam edir. Digər istiqamətdə də sual olunanda onlar nəyə görə səvvəllər deyildi ki, bu dövlətin mövqeyi deyil. Lakin bugün artıq təəssüflə qeyd etmək istərdim ki, bu artıq Xarici İşlər Naziri səviyyəsində verilən açıqlamadır. Yəni bu daxili problemləri, daxili siyasəti məhz Azərbaycan vasitəsilə və yaxud Ermənistanın yenə deyirəm Paşinyanın satqın siyasəti vasitəsilə həyata keçirmək bu heç də düzgün məsələ deyil. Arzu bəy, deməli Le Drian qeyd edib ki, Pekresin Qarabağa qanunsuz səfəri ilə bağlı Azərbaycan prezidentinin söylədiyi fikirlər forma və mahiyyət etibarı ilə qəbul edilməzdir. Belə baxanda Azərbaycan prezidenti İlham Əliyevin məsələ ilə bağlı fikirlərini bir daha xatırlayanda biz nə görürük? Tam məntiqli bir açıqlama görürük ki, Pekresin və onun müşahidçilərinin Qarabağ ərazisində qanunsuz səfəri Fransa hakimiyyətinə, Fransa prezidenti Macrona qarşı atılmış addımdır. Burada forma və mahiyyət etibarı ilə qəbul edilməzdir fikri deyəndə nəyi nəzərdə tuturlar və nə cür bir etiraz gözləyirlər ki bizdən? Bilirsiniz, bunlar elə başa düşür ki, əgər o prezidentliyə namizədliyi varsa, bunun hansısa imtiyazları olmalıdır və dünyanın istənilən yerində istənilən görüşü keçirməlidir. Hansı ki, bir mənalı şəkildə o lobbiçilik siyasətini həyata keçirmək üçün onlardan müəyyən maliyyə dəstəyi alır. Xeyr, cənab prezident də bir mənalı şəkildə qeyd etdi ki, istər keçmiş Xarici İşlər Naziri Michel Barnier olsun, onun yanında Bruno Retailleau olsun, kim olur olsun. Bir mənalı şəkildə bu Azərbaycan ərazisidir. Birləşmiş Millətlər Təşkilatı tərəfindən ərazi bütövlüyü tanınan bir dövlətdir. Necə ola bilər ki, onlar bura gələr? Lakin təbii ki, Fransız Xarici İşlər Naziri Le Drian elə düşünür ki, yəni bunlar istədiyi adımı ata bilərlər, istənilən dövlətə gedə bilərlər və yaxud öz seçki kampaniyasında bundan geniş istifadə edə bilərlər. Eyni zamanda
Məlum məsələdir ki, Dağlıq Qarabağ münaqişəsinin həllindən sonra Fransa hökuməti çox ciddi itkilərə məruz qalmışdı. Yəni iqtisadi baxımdan, siyasi baxımdan. Bunlar elə düşünür ki, dünyanın hər bir yerində bunlar öz siyasətini yürüdə bilər. Bir mənalı şəkildə bu səhv addımdır və məhz ona görə də Azərbaycan prezidentinin bu cür çıxışını hətta Azərbaycan prezidentinin cinayət məcəlləsinin maddələri ilə onların hansı cinayət daşımasını belə düşünürəm ki, bunu da qeyd etmək olardı. Çox təbii ki, Azərbaycan prezidenti bu cavabları verdi. Lakin onlar öz Fransa dövlətindən başqa, yəni öz siyasi ambisiyalarını həyata keçirmək üçün istənilən güya addımları atmaq iqtidarındadırlar və buna da hər hansı bir maneə ola bilməz. Lakin onlar qarşısında bir ciddi lider görür, öz dövlətinin başında duran bir lideri, bir prezidenti görür. Ona görə də bu məsələlər onlara belə təəccüblü gəlmiş. Azərbaycan tərəfi qanunla, hüquqla danışır. İstər Fransa Azərbaycan ərazi bütövlüyünü, istər Azərbaycan Fransanın ərazi bütövlüyünü tanıyır. Yəni Fransada belə bir hadisə baş versəydi, demək olar ki, onlar da ayağa qalxardılar və bunun hüquqi cəhətdən yanlış olduğunu, qanuna zidd olduğunu bildirərdilər. Arzu bəy, sizcə bundan sonra Fransa-Azərbaycan münasibətləri necə tənzimlənəcək, necə dəyişəcək? Çünki siz özünüz də vurguladınız ki, əvvəl belə açıqlamalar olanda biz deyirdik ki, yox, bu Fransanın rəsmi mövqeyi, dövlətin rəsmi mövqeyi deyil, amma Xarici İşlər Nazirliyi səviyyəsində belə açıqlamanın verilməsi vəziyyətin kifayət qədər ciddi olduğundan bizə xəbər verir. Mən sizi tam dəstəkləyirəm, düşünürəm ki, bu düzgün mövqeydir. Çünki Azərbaycan-Fransa münasibətlərində son vaxtlar müəyyən gərginlik aradan qalxmışdı. Yenidən bu seçki kampaniyası başlayandan yenə də erməni lobbisinə istinad eləyərək, onların daha doğrusu maddi dəstəklə istinad eləyərək bunlar bu addımları atır. Yəni bunlar hamısı gözlənilən idi və düşünürəm ki, məhz o prezident seçkilərindən sonra yenə də hər hansı bir bəyanat olaraq biz Azərbaycan ərazi bütövlüyünü dəstəkləyirik və s. adımlar atmaqda bunlar israrlı olacaqlar. Çünki məlum məsələdir ki, mütəmadi olaraq Fransa hökuməti Azərbaycana qarşı bu addımları atır, sərgiləyir. Lakin ümumi götürəndə Azərbaycan-Fransa münasibətlərinə müəyyən qədər beynəlxalq səviyyədə təsir olsa da, yəni məlum məsələdir ki, həm səfirliklərlə bağlı notaların verilməsi, müəyyən narazılıqların bildirilməsi bu baş verə bilər və verir də. Lakin bu o demək deyil ki, Fransa qondarma qurması statusla bağlı tanıya bilər və yaxud digər addımlar ata bilər. Bu qeyri-mümkündür. Və düşünürəm ki, Azərbaycan-Fransa münasibətləri tək seçkiyə köklənməməlidir.